Əslində bizim burada torpağımızı əkirlər. Biz gəlmişik. Bununla bağlı burada xahiş edirik bizə köməkli eləsinlər. Bu bizim torpaq, bu bitkimiz, bu da şum. Burada bu şumda şoran torpaqdır. Bax bu şumda heç nə bitmir. Gəlib mənim torpağımı əkib, ağa bax düzdür. Mənim torpağımı əkib, mən də heyvanım acından qırılır. Yaxasına Heydər Əliyev, yaxasına vuran oğlanlar gəlsin desin. Mən Heydər Əliyev. Mən gəlsin. Hakimiyyətin altında işləyirəm. Mənim sənətimdir, sübutumdur. Bunu mənə hörmətli prezident verib. İmişli rayonun icra abadçısı verib ki, mən buradan prezidentimizin qərarıyla, prezidentimizin hansı bir kişi desin ki, mən prezidentin qərarıyla hərəkət eləmirəm. Kimdir? Traktoru götürüb çıxın gedin burdan. Qan salmayın adamı. Yox, sən də bizim. Sən 3 dənə kanalı bura yan-yana çəkirsən. Bunun bu hansı hansıdır qardaş? Bunu bir ehsanlıqdır. Bəkisi nə üçün? İmişli rayonu Əlqullar kəndinin sakinləri örüş sahələrinin zəbt edilməsindən şikayətçidirlər. Kənd sakinləri bu torpaqların əkin üçün yaramadığını, dövlət tərəfindən bu torpaqların maldarlıq üçün istifadəyə verildiyini deyirlər. Mən İmişli rayon sakini Razı Talıbzadə, sahibkaram. Neçə illərdir mənim burada torpağım var. Burada biz heyvandarlıqla, məşğuliyyətimiz heyvandarlıqdır, heyvan saxlayırıq. Bax, bu gördüyümüz Şirinqum ərazisidir. İmişli rayon Əlqullar kəndinin Şirinqum ərazisidir. Burada uzun illərdir, min, milyon illərdir burada bu yoşan bitkiləri, təbii bitkilər əmələ gəlir. Bunların əmələ gəlməyi 200 ildən bir, 300 ildən bir bu yoşan bitkilər əmələ gəlir. Bunlar, bu şirkət isə, bax, bu ağabbaq şoran torpaqlarda bu yoşan duz deməkdir. Bu ağabbaq şoran torpaqlarda gəliblər ki, əkin əkirik. Bu cəmaat burada uzun illərdir heyvan saxlayır. Azərbaycan Respublikası vətəndaşlarının ərzaq təhlükəsizliyinin, ətə olan tələbatını biz burada əziyyət çəkirik. Bu 50 dərəcə istidə zülüm çəkirik. İnkişaf elətdirik. Cənab Prezidentimizin qarşımızda qoyduğu məsələləri biz də layiqində yerinə yetiririk. Amma belə şirkətlər gəlib qoymur, məmurlar qoymur bizi işləməyə. Nə qədər başa salırsan ki, bu ağabbaq şoran torpaqda əkinçilik olmaz, bunlar gəlib əkin əkirlər. Gəlib əkin əkirlər, öz də hələ bir hədə qorxu da gəlirlər. Hədə qorxu da gəlirlər ki, ay belə oldu, bu şirkət filan kəsindir, sizi belləyər, sizi belə eləyər. Bu olmaz axı belə. Amma sakinlər onu da qeyd edirlər ki, bu torpaqlar keçmiş icra başçısı William Hacıyev tərəfindən qanunsuz olaraq bu naməlum şirkətə satılıb. Tamaşaçılara aydın olsun deyə izah eləmək istəyirəm ki, İmişli rayonunun Əlqullar kəndi ərazisinə yaxın Şirinqum deyilən bir sahə var. Bu qumluq sahədir. Bu hadisələr baş verib həmin Şirinqum ətrafında. William Hacıyev 2000 hektara yaxın sahəni qanunsuz olaraq satıb bir sahibkara. Bu hal-hazırda gördüyünüz o videodakı sahibkar Razı Talıbzadənin də əlindən 100 hektarda onun ərazisi gedir. O cümlədən başqa sahibkarlarında. Bu hal-hazırda əkilən qarğıdalı bitkisidir. Bunlara su gətirməyi düşünürlər. Kənd cəmaatı imkan vermir öz sahələrinə keçmək üçün. Onlar ərazi gəzirlər ki, o davada bunun üzərindədir. Qarğıdalıya su gətirməyin üzərində. Həm də insanların o yoşanı, qarağanı, yulğunu məhv ediblər. Ekologiya və Təbii Sərvətlər Nazirliyi də buna bir reaksiya verməlidir. Mən özüm də şikayət vermişdim onu hal-hazırda, məsələ ilə bağlı, hal-hazırda orada yoxlama getməlidir. Və demək istədiyim odur ki, həmən o sahibkar Razı Talıbzadəyə dəymiş zərər birbaşa William Hacıyev ilə bağlıdır. Həmin şirkət ki, əslə bilinmir kimdir, nəticidir, mən filan kəsin adamıyam, kiməm, mən sizi belə elərəm, elə elərəm, cəmaatı təhdid edir, təhqir edir və gördüyünüz sahədə qarğıdalı əkilir, güya qarğıdalı əkilir. Əslində burada bu maliyyə fırıldağıdır bu. Dövlətdən hörmətli prezident bu 60 manat hektarına qarğıdalı subsidiya ayırdı bu yaxınlarda, bir 10-15 gün bundan qabaq. Bax, onunla bağlıdır. Bunlar tələm-tələsir başladılar qarğıdalı əhməyə. Dövlətdən o subsidiyanı qopartmaq üçün, qarğıdalıya verilmiş hektarına 60 manatı qopartmaq üçün. Güya ki, qarğıdalı əkirlər. Və onu da sonradan o qarğıdalını yüksək məhsuldarlıq üçün sığorta elətdirib, maliyyə fırıldaq edirlər. Bu il Məmmədin adına, gələn il Cəfərin adına, işlərin hamısı da sonra gedir məhkəməyə, dövləti fırladırlar. Prezidentin verdiyi fərmandan sui-istifadədir bu.
Bu tərtəmiz korrupsiyadır. Aidiyyatı orqanlar bu işlə məşğul olmalıdır. Gəlmişik, burada bizim torpağımızı əkirlər. İmişli rayonunun Əlqullar kəndinin Şirinqum ərazisində. Otlaq sahəsində bizim burada torpağımızı əkirlər. Biz gəlmişik, bununla bağlı burada xahiş edirik, bizə köməkli eləsinlər. Bu bizim torpaq, bu bitkimiz, bu da şum. Burada, bu şumda şoran torpaqdır. Bax, bu şumda heçinə bitmir. Gəlib mənim torpağımı əkib, ağaq, bax, düzdür. Mənim torpağımı əkib, mən də heyvanım acından qırılır. Xahiş edirəm, xahiş edirəm. Bununla bağlı bizə köməkli eləsinlər. Bizə köməkli eləsinlər. Biz qalmışıq çıxılmaz vəziyyətə. Bizə gedirik, bizə köməkli eləyən yoxdur. Bu qədər. Yəni, kömək imkan dairəsində bizə köməkli eləsinlər. Heyvanımız qırılır. Əgər bunun dövlət tərəfindəndirsə, prezident bizə məktub göndərsin, bizə desin ki, bunu dövlət tərəfindən əkilir, biz işimizi belə gedək başımıza, əlacımızı qırırız. Mən Abbasov Asir Mazaroğlu, Kənd Təsərrüfatının heyvandarlığına məşğulam. Anamız adına götürdüyümüz torpağa 6 qardaşıq. Bir ailənin üzvüyünlə burada dolanır. İndi də yerimizi əkiblər, heyvanların məhv olur. Torpağın qərar qədər heyvanım var, hələ artıq ax suda da heyvanımı saxladığım yarısı. Büyüm də mənim hələ heyvanımı ödəməyən yerdə mənim yerimi şunluyurlar. Mən nağarmalıyım, mən neynəməliyim, mən qalıb bu heyvanı yeniyim. Düşüb düzlərə, qalıb gidər ki. Mən hara aparmalıyım, Qarabağa gitməliyim, Qarabağda erməni kəsirlər. Erməni erməniliyindən Azərbaycana bu zulümü verməyəm. Onu da qeyd etməkdə fayda var ki, dövlət tərəfindən təyinatı üzrə istifadəyə verilmiş bu kimi torpaqların təyinatının dəyişdirilməsi yalnız Milli Məclisin səlahiyyətindədir. Belə olan halda kənd sakinləri bu qanunsuz əkin haqqında haqlı suallar ünvanlayırlar. Bir də ki, bu torpaqların, həmin torpaqların təyinatı yoxdur. Təyinatı dəyişdirilib, dəyişdirilməsi barədə onların əlində heç bir sənəd təqdim eləmirlər. Yəni, əkin tam qanunsuzdur, suvarma tam qanunsuzdur. Və bunu da mən xahiş edirəm birini efirə. Bu qanunsuzdur. O adamların əlində sənəd təqdim eləmirlər. Hansı təyinatla torpağı əkirlər. O torpaq əkilə bilməz, yulğunluqdur. Ora faunadır, təbiətin qoruğudur. Min illərdir o torpaqlara, o laylara su gətirilməyib. Yəni, bu tam qanunsuz bir əkindir. O təqdim eləsin, görək hansı sənət əsasında o torpağı əkir. Nazirlər Kabinetinin o torpağın təyinatını dəyişdirilməsi haqqında qərar olmalıdır onların. O qərar yoxdur. Bilmirəm, kimsə dağıdırsa, gəlsin zorluq deyil. Yaxın sağlam, yaxın sağlam, yaxın sağlam, yaxın sağlam, buranın oğlanlar gəlsin desin. Mən Heydər Elif, hakimiyyətinin altında yaşayıram. Bunu mənə hörmətli prinsip verir. İmişli rayonun icra abadısı verir ki, mən buradan kanal çəkirəm. Prezidentimizin qərarına, prezidentimizin. Hansı bir kişi desin ki, mən prezidentin qərarından hərəkət eləmirəm. Kimdir? Traktörü götürür, kim gedir burada? Qan salmayın adamı. Sən üç tane kanalı buradan yan-yana çəkirsən. Bunun hansı? Hansı bir qardaş? Bunun bir ehsanlıqdır. Bəkisi nə üçün? Ha, biri kötanı belə qoy. Qarşı, sən də gedin ki, bir sən yazamadın. Pavlu çörəyinə zəhər. Çəkin, çəkin evinə eşiyinə qadan al, evinə eşiyinə. Qaraçı qaraq, mən əvvəl durarım, kəni torpağımı çinləyəm, mən göstərəm, hardan gəl buradan.